Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Gənclik metrosuna 6-7 dəqiqə piyada məsafədə tam təmirli, möhtəşəm bir kompleksdə ümumi sahəsi 70 kvadrat metr olan 2 otaqlı əşyalı mənzil təqdim edirik. Siz mənzilin reklamı ilə yaxından tanış olun, sonra isə ətraflı məlumat veriləcək. Dəyərli izləyicilər, sizə mənzilin qonaq otağı ilə tanış elədim. Bura isə mənzilimizin birinci yataq otağıdır. Mənzilin yataq otağı tam yumşaq mebel dəsti ilə təmin edilib. Xatırladım ki, əşyaların hər biri mənzildə qalacaq. Əziz izləyicilər, mənzilimizin mətbəx hissəsi isə koridorda bu cür zövqlə yığılıb və tam bahalı, keyfiyyətli mebel materiallarından istifadə olunub. Yerlər, xatırladım ki, harda kafel görürsünüzsə, ora isti polla təchiz olunub, istilik sistemi kombidir. Mənzilin sanitar qovşağı isə burada bu cürlə səliqəli şəkildə quraşdırılıb. Əziz izləyicilər, xatırladım ki, bu gözəl iki otaqlı, kompakt və zövqlü dizaynla təmir olunmuş mənzilimiz həm Ada Universitetinə, həm Gənclik metrosuna piyada məsafədə yerləşir. Yəni, investisiya eləmək istəyən şəxslər üçün də əvəz olunmaz fürsətdir. Qiyməti çox münasibdir. Qiymətlə bağlı ətraflı məlumat əldə eləmək üçün zəhmət olmasa bizim əlaqə nömrələrimizə müraciət edin.